Salam əziz şagirdlər. Bu gün deməli numeral, yəni say bölməsinə baxacağıq. Say bölməsinə aid 5 qızıl qaydamız var. O 5 dənəni bilsəz kifayət edir. Birinci əsas qızıl qaydamız odur ki, saylar cəm isimlərlə ya da sayılan tək isimlərlə, ümumi olaraq sayılan isimlərlə işlənir. Birinci qaydamızda belə bir şey var. İsmin qarşısında birdən böyük say varsa, o isim cəmlənəcək. İsmin qarşısında bir varsa, en artiklı varsa, o isim təkdə olmalıdır. Və sayılan olmalıdır təbii ki. Məsələn, deyirəm ki, a boy, düzdür, bir oğlan. Bunu təkdə verirəm, çünki e artiklı var. Ya da one, boy deyirəm, bir oğlan. Aha, one vardı, yenə təkdə verirəm. Ama eğer birdən böyük say olarsa, məsələn, deyirəm, three boys. Bu cəmdə olur. Səbəb odur ki, three üst deməkdir axı. İsmin qarşısında birdən böyük say olduğu üçün o cəmlənmiş olur. Birinci qaydamız budur. İkinci qaydamız isə odur ki, deməli, saylarda belə bir özəllik var. Yadda saxlamalısınız. 100, 100, 1000, million, billion tipli sayların qarşısında e artıklı işlenir ve özlerinden sonra cem isim gelir. Yani a hundred doors, 100 kapı. Bəs niye doors cemlenir? Çünkü a hundred 100 demektir. A thousand 1000 demektir. A million milyon, a billion milyar demektir. Yani bunlar e artıklı ile işlense de ya da one sözü ile işlense de özleri birden böyük say olduğu için cem isimle işlenir. A hundred doors. 1000 people, mesela 1000 insan vesaire şeklinde bu zaman one olduğu için cem isim işlenir. Bir de üçüncü qaydamızı deyim. Üçüncü qaydamız ise odur ki, eğer ki bu isimler, sayılar daha doğrusu, hansı sayılardan söhbət gedirdi? 100, 1000, million, billion, 100, 1000, milyon, bir de bilyon. Bu sayılar eğer ki isimden, aid olduğu isimden of'la ayrılarsa, bu zaman karşısında article işlenmir, say da zemlenir, isim de zemlenir. Yani ne de olur? Hundreds, hundreds of people. Bakın, bu sayılar hundred, million, billion, thousand. Bunlar of'la ayrıldığı zaman saya da s artırmalısınız. Ondan sonraki isim de cəmdə olmalıdır. Yəni, en artıklı, e artıklı işlədənməsi, hundreds of people deyənməsi, yaxşı, of varsa sayda cəmlənəcək isim de. Hundreds of people. Ya da deyirik ki, thousands, thousands of countries. Minlərlə ölkələr deyirik və sairə şəklində. Of'la ayrıldığı zaman cəmlənir, ismi də cəmdə tələb edir. Və bunların xəbəri də cəmdə olur bu arada. Bunu da yadda saxlayın. Sonra 100, 1000, million, billion sayları ilə bağlı belə bir şeyimiz də var. Əgər ki bunlar birdən böyük sayla işləmsə, məsələn deyirəm 100 düzdür. Bunu təkdə verdim 100. Bir de deyirəm 200. 200. Normalde belə işlədirik. Ya da deyirəm ki 4000, 4000, 4000 deyirik, düzdür. Sonra s artırırıq. Çünki birdən böyük sayla işlənibdir. Normal qaydamız budur. Ama eğer ki bu sayların karşısında birdən böyük say işlətmisinizsə, məsələn 200, 4000 şəklində ve bunlardan sonra isim gəlibsə, yəni bundan sonra thousands'dan sonra təsəvvür edin ki isim gətirirəm. Bu zaman thousand, hundred, million, billion bunlara asla s artırılmır. Sadece bunlardan sonraki isim cəmdə olur. Yani ne cəm? Məsələn, four, thousand, four thousand, atıram, doors. Düzdür. 4000 qapı. Ha, burada ne oldu? Four thousand s artırmırıq sonra. Çünkü özündən sonra isim gəldi. Üstte ise isim gelmeyip de özünden sonra ne getirmişim? Direkt S getirmişim. Bu da belə.
Başqa say bölməsi ilə bağlı sonuncu nəsindən birinci demişdim, 5-ci qaydanı. Yalnız sayılan isimlərlə işlənir. Yəni bu qaydaları unutmasa say bölməsinə aid heç bir probleminiz qalmayacaq. Əsas da məsələmiz dediyim kimi 200, 4000 və s. deyirik, sonda s var. Amma əgər özündən sonra isim gətirmişəmsə, bu zaman sondakı s düşür, ismi artırılır. 4000 doors. Ya da deyirəm ki 300 students. Ne etdim? Students'ı cəmdə verirəm. 3 vardı ama 100'ü təkcə verirəm. Çünki özündən sonra nə gəlib də isim gətirmişəm. Ümidvaram ki bu hissə də aydındır. Videomuz bu qədər idi. Bəyəndinizsə like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində fikirlərinizi bildirməyi və videonu paylaşmağı unutmayın.